Çox sağ olun, hörmətli sədr, hörmətli millət vəkilləri. Mən də hesab edirəm qanunvericilik işləri planını daha da təkmilləşdirməklə sözün həqiqi mənasında 2010-cu ilin bu bütöv yaz sessiyası dönəmində Milli Məclisin işini daha da fəallaşdıra bilərik. Bunun üçün bir sıra qanun layihələrinin müzakirə edilməsini təklif edirəm. Cari məsələlərdə gündəlik əlavədə seçki məcəlləsinə dəyişikliklərlə bağlı məsələyə münasibət bildirildi və deputat həmkarlarımızın bəziləri də buna etiraz etdilər. Amma seçki məcəlləsində bir məsələ xüsusilə Azərbaycan ictimaiyyətini, o cümlədən seçki prosesində iştirak edən tərəfləri ciddi şəkildə narahatlayır. Bu, birinci komissiyaların tərkibi məsələsidir və komissiyaların yenidən formalaşdırılması məsələsidir. Bu məsələ təbii ki, Azərbaycan müxalifəti uzun illərdir israrlı mövqe nümayiş etdirir və seçki komissiyalarının bərabər paritet əsasında formalaşdırılmasını etimad mühitinin yaradılması ilə əlaqələndirir və doğru yanaşmadır. Hesab edirəm ki, bu il parlament seçkiləri ilini nəzərə alıb seçki məcəlləsində bu tipli dəyişikliklər etməklə və tərəflərin etimad göstərə biləcəyi komissiya formalaşdırmaqla Azərbaycanda demokratik seçki mühitini formalaşdırmaq mümkündür. Digər tərəfdən seçki məcəlləsində bundan əvvəl mövcud olan bir maddə var idi. Keçən dəfə bizim də buna etiraz etməyimizə baxmayaraq bu maddə də seçki məcəlləsindən çıxarıldı. Bu, demək, girov qoymaqla qeydiyyata alınma məsələsi idi. Bələdiyyə seçkilərində namizəd irəli sürərkən biz şahidi olduq ki, namizəd vermiş şəxslərin hətta 15 imza toplamasına rəğmən komissiyalarda, dairə komissiyalarında, o cümlədən Mərkəzi Seçki Komissiyasında hətta namizədin 15 imzasının ikisini, birini, üçünü etimadsız hesab edib nəticə etibarilə həmin namizədi qeydə almırlar. Bu da bir daha göstərir ki, bu sifarişlə, bu siyasi mövqe ilə, siyasi yanaşma ilə, kateqoriyalara bölmə ilə qeydiyyata alınma prinsipini həyata keçirir. Buna görə də bu sessiyada israrla tələb edirik. Biz bunu ATƏT-in Bakı ofisi ilə də müzakirə etmişik. Ayrı-ayrı diplomatik korpuslarla da, o cümlədən Venesiya komissiyası ilə də seçki məcəlləsinə girov qoymaqla namizədin qeydə alınma məsələsi bərpa olunmalıdır. Biz keçən sessiyada bunu seçki məcəlləsinə, daha doğrusu dəyişiklik ediləndə biz bunun əleyhinə idik ki, bu geri götürülsün. Son nəticədə bir də gördük kimsə gətirdi bunu və xatırlamıram həmin millət vəkilinin adını. Dedi, müxalifətin istəyi ilə də biz bunu geri götürdük. Bu heç zaman Azərbaycan müxalifətinin istəyi olmayıb. Azərbaycan müxalifəti heç zaman seçki məcəlləsindən bu tipli demək seçicinin və o cümlədən də namizədin mənafeyinə xidmət edən bəndin çıxarılmasının tərəfdar olmuyor. Buna görə də seçki məcəlləsinə bu sessiyada dəyişiklik edilməsi 2010-cu ilin sonunda keçiriləcək parlament seçkiləri üçün yeni bir stimul, o cümlədən Azərbaycanda beynəlxalq təşkilatlar qarşısında yeni dönəmə hazırlıq kimi bir avantaj verə bilər. Burada difamasiya haqqında qanunun qəbulu ilə bağlı çox sərt mövqelər oldu. Mən təbii qəbul edirəm. Ola bilsin ki, Azərbaycanda jurnalistikanın elə forması tapılıb ki, bugün yeri gəldi, gəlmədi, hamını təhqir edirlər, yeri gəldi, gəlmədi, şərəf və ləyaqəti ilə oynayırlar və s. və s. Amma biz dəfələrlə burada həbs olunan iki jurnalistin, Eynullah Fəthullayev ilə Qənimət Zahidin həbsdən azad olunması ilə bağlı müraciətlər etmişik. Ən azı hər kəsə, Azərbaycan ictimaiyyətinə də, millət vəkillərinə də, başqalarına da bəllidir ki, bu jurnalistlərin üzərində olan cinayət işlərinin motivi onların demək, həbsi ilə bağlı, həbsinə əsas verən amil deyil. Məsələn, o qız var idi, Sevdimə Gül idi, nə idi adı, Qənimət Zahidin həbsində üzünə duran. Siz bilirsinizmi? Qənimət Zahidin həbsindən sonra həmin qızın həmin dönəmdə məhz, təsəvvür edirsinizmi? Axtarışda olduğu ilə bağlı polis məlumat verdi. İndi diqqət edin, həmin adam axtarışda olub, məhkəmədə ifadə verir, polisin yanında olub, polis bunun ifadəsi əsasında adam həbs edir, adamın axtarışda olduğunu bilmir. Belə olanda Avropa Şurasında Azərbaycanda ictimaiyyəti də, müxalifəti də ciddi şəkildə bir məsələ narahatlayır. Bu, sifarişlə həbs deyilmi? O cümlədən Eynullah Fətullayevin həbsxanada üzərindən heroin tapılması və s. məsələlər. Diqqət edirsinizmi? Burada penitensiar sistemdə xidmət keçmə haqqında qanunlara, qaydaya dəyişiklik ediləndə mən, hörmətli Ziyafət müəllim, burada çıxışımda bildirdim ki, penitensiar sistemə nəzarətdə
məsuliyyəti orada çalışanların üzərinə qoymaq və onları daha ciddi şəkildə cəzalandırmaq, nəinki onu keçirən insanların üzərinə məsuliyyət qoymaq bəndini dəyişmək lazımdır. Hər kəs etiraz elədi ki, yox. Görürsünüz, indi əgər həmin məsuliyyət olsaydı, heç kim o qondarma oyunu içəridə qurmağa maraqlı olmazdı. Və çox təəssüf edirəm ki, bugün difamasiya haqqında qanunu qəbulu ilə bağlı səsləndirdiyimiz fikirlərin kökündə dayanan məhz bu cür qeyri-ədalətsiz yanaşmalar olur. O cümlədən bu günlərdə Azər Ayxanla bağlı məhkəməyə verilən məsələdə. Burada da ciddi bir şey yoxdur. Adam yazır ki, Bakı mehmanxanası kiməsə mənsubdur. Mənsub deyil, yaz bir dənə məktub ki, əzizim, hörmətli filan kəs, ay jurnalist, ora mənə mənsub deyil. O da çap eləsin ki, bura bunun deyilmiş. Bağışlayın, səhv eləmişəm. Get məhkəməyə müraciət elə ki, o mənim olmağı bu təhqirdir. Mən başa düşmədim. Mən yazsam ki, bugün Ziyafət müəllimin parlamentdə olan, tutaq ki, filan markalı maşını həqiqətən də dövlət tərəfindən ayrılan Ziyafət müəllimindir. Bu Ziyafət müəllimə təhqirdirmi? Bu belə təhqir olurmu? Və məhkəmə də elə onun əsasında, sifarişli əsasında da tutub həbs eləyəcək. Ona görə difamasiya haqqında qanunun qəbul olunmasını istəyirik. Yox, əgər bu tiplə ədalətli yanaşma olacaqsa, təbii ki, biz də bu məsələlərdə Azərbaycan mentalitetini də dediyiniz kimi nəzər alacağıq. Ordu məsələsində mən qaldırdım məsələ, Müdafiə Nazirliyi məsələsində və hər kəs də deyir ki, dərhal istintaq qrupu yaradılıb. Bilirsinizmi həmin istintaq qrupları necə fəaliyyət göstərir? Həmin istintaq qrupları, mən çıxışımda qeyd etdim, sonda ölən əsgəri günahkar çıxardacaq. O əsgəri o vəziyyətə çatdıran şəraitin nədən ibarət olduğunu araşdırmayacaq. Bax, Azərbaycanda istintaq qruplarının 99%-i bu şəkildə işləyir. Sonunda məhkəmə də o cür qərar verir. Niyə? Əskəri o vəziyyətə çatdıran şərait nədir, nədən ötürü olub? Biz deyirik ki, adi gündəlik məişətimizdə bu tipli hadisələr baş verir. Məişətimizdə baş verən hadisələrin kütləvi qətllə heç bir əlaqəsi yoxdur. 6 nəfər adam ölüb və biz hər birimiz bilirik ki, orduda əlində silah olan adam o vəziyyətə gətirilib çatdırılarsa, istənilən halda bu 6 yox, 16 da ola bilər. Məsələnin mahiyyəti, fəlsəfəsi bundadır. Bəli, iki adam dalaşır, gündəlik məişətimizdə baş verir, biri başqasını bıçaqlayır, öldürür. Bəs 6 nəfərin ölümü? Bax, bunu doğuran şəraiti Müdafiə Nazirliyi tapmalıdır. Çox təəssüflər olsun ki, nə istintaq Seyfəli hərbi hissəsində baş verən vəziyyətlə bağlı araşdırmada bir nəticəyə gəlmədi ki, bunu doğuran şərait nədir? Sabahda Daşkəsində baş verəndə gəlməyəcək həmin nəticə nədən ibarətdir? Bundan söhbət gedir, hörmətli millət vəkilləri. Başqa şeydən söhbət getmir. Bax, bu məsələlərin hamısı ciddi şəkildə bizi narahat etdiyinə görə deyirik, Müdafiə Nazirliyi hesabat verməlidir və bu qapalı toplantıda müzakirə olunmalıdır. Mən elə başqa ərəskliklərin təbii ki, Azərbaycan ordusu məsələsi olduğuna görə açıq danışmıram burada. İnformasiyanın kənara çıxmaması üçün. Amma qapalı toplantı olarsa və Səfər Əbiyev burada iştirak edərsə, deyiləcək çox sözümüz var. Şəxsən mənim deyiləcək çox sözüm var orduda baş verənlərlə bağlı. Mən təbii ki, burada Qarabağ məsələsi də gündəliyə gətirildi. Mən də çox istərdim ki, yaz sesiyasında bir seçim olmasa Qarabağ məsələsini müzakirə edək. Qarabağ məsələsində Azərbaycanın gözləntiləri, Azərbaycana təklif olunan variantlar, Madrid prinsipləri çərçivəsində biz nələri müzakirə edirik? Madrid prinsipləri çərçivəsinin indiki və sonraki fəsadları, Azərbaycana gətirə biləcəyi xeyir, regionda durumun nə dərəcədə dəyişə bilməsi, regionda Azərbaycanın yeri və mövqeyi, gələcəkdə Azərbaycanın hansısa bir problemlərlə üzləşməyəcəyi barədə açıq fikir mübadiləsi aparaq. Və biz də bilək ki, bu problemin arxasında dayanan, bu problemin bugün masa üzərinə qoyulan şərtləri nədən ibarətdir? Nədən biz o şərtləri bilməməliyik? Ermənistan parlamentində dəfələrlə müzakirə olunur. Ermənistan parlamentində komissiyalar səviyyəsində də, parlament səviyyəsində də dəfələrlə müzakirə olunur. Niyə Azərbaycan parlamentində bu müzakirə olunmamalıdır və qəbul olunmamalıdır? Və sonunda mən hesab edirəm ki, siyasi partiyalar haqqında da qanuna yenidən baxmaq lazımdır. 5 ildə Azərbaycan parlamentində biz siyasi partiyalar haqqında qanunun yenidən baxılması və təkmilləşdirilməsi ilə bağlı mövqe ifadə edirik. Çox təəssüflər olsun ki, hər il bu məsələ gündəliyə gəlir, amma təəssüflər olsun ki, hansı səbəbdənsə siyasi partiyalar haqqında qanun layihəsi müzakirəyə çıxarılmır. Diqqətinizə görə sağ olun.